İşler Laysmanlar Cemil Guliyev ve Eyyub İbrahimov'du. Görüşün dördüncü ehtiyat hakimi ise Rauf Allahverdiyev'di. Liganın ilk turunun Qarabağ Sabah maçında Təmkin Xəlilzadə ve Coşkun Diniyev topun yanındadır. İşarə verilir Əməsanov tərəfindən. Coşkun Diniyevin ötürməsi gəlmə vedaçasına zərbə aldı. Ancaq elə də effektli deyildi. Jaime Romero. Romero topu sol tarafa ötürebilir. Doğal geriye. Hatta bu Ovusudur ve kayda pozulmayıp hakimin fikrinizde zövbe kuvvetli alır. Top kafın üstünden keçdi. Saşa Stamenkoviç save edib. Topa toxunub təcrübəli kapitan. Təkrarı bir daha izleyen Seydiyev. Top orada mübarizə apardı. Burada kayda pozulmayıb. Ovusunun zərbəsindən sonra parmağları da sevdim. Küncdən zərbə yerine yetirildi. İlk hissənin sonuna doğru yine Qarabağ təzyiqi artırmaq niyetindedir. Qara Qarayevin ötürməsi gəlmə meydançasına. Oyundan kənar vəziyyət. Maksim Medvedev etməsiydi ancaq Qara özünü ileri atdı və nəticədə qaydanı pozdu Nuriyev. Qüvvətli zərbə Stamenkoviç. Dolab geriyə topu qapıdan keçirə bilmədi. Eyni zamanda oyundan kənar vəziyyətdə idi Sədimiyyətlə Donald Geriyev. Təkrar bir daha izləyirik. Necə save etdi. Jaime Romero fərdi bacarığı sayəsində rəqibini keçir. Qüvvətli zərbə indirir. Saşa Stamenkoviç topu qaytarır. Və Donald Geriyev təkrar zərbəni dəqiq indirə bilmir. Qara Qarayev sağ cinatdan Maksim Medvedev boşuydu. Kvabane Ovosu aldatdı bir rəqibini. Ovosu keçir növbəti rəqibini sağ tərəf ötürmə. Maksim Medvedev ötürmə cərimə meydançasına. Mahir Əmrəli zərbə! Mahir Əmrəli görüşün 45 dəqiqəsində hesabı açır. Təkrar bir daha izləyirik. Mustafazadə Əmrəli ilə mübarizədə məğlub ayrılır. Təkrar bax belə rakursdan da sizə təqdim olundu. Medvedevin əla ötürməsi və Bəhlul hava mübarizəsini uduzur. Əmrəli isə dəqiq oynayır. Saşa Stamenkoviç. Əksər futbolçuları rəqibin cərimə meydançasında ötürməyə qapı qarşısına. Zərbə indirir ancaq top qapının üstündən keçdi. Bəhlul Mustafazadə. Göstərir rejissorlarımız. Bəli, Bəhlul Mustafazadə. Dəyişiklik edilməyib. Vujadinoviç. İləri götürməyə oyundan kənar vəziyyət. Oyundan kənar vəziyyət. Təmkin Xəlilzadə idi. Təkrar bir daha izləyirik. Kevin Medina ilə müqayisədə bir qədər Təmkin Xəlilzadə irəlidə idi və top da sonunda qapı dirəyə dəymişdi. Bu isə Təmkinin bir qədər əvvəl indirdiyi qüvvətli zərbə və Emil Balayevin seyvi. Coşkun Diniyev sağ şınatı boşluğu ötürmə sağ tərəfə. Təmkin Xəlilzadə qarşısında boş zona. Xəlilzadə cərimə meydançasında zərbə və Emil Balayev seyv edir. Yaxın küncdə zərbəni dəf etdi. Təkrar bir daha bizə təqdim olunur. Yaxın küncə zərbə indirdi Təmkin Xəlilzadə. Əks küncü nişan almadı. Təmkin mərkəzdə Mario Marina. Sol tərəfdə Alxasov ötürmə gözləyir və top onun istiqamətində ötürüldü. Slavik Alxasov. Elvin Nuriyev bağladı rəqibini ötürmə qapı qarşısına. Zərbə və top dirəyin yanından keçir. Coşkun Diniyev. Hesabı bərabərləşdirməyə yaxın oldu. Əvəzləmə edilir Qarabağ komandasında. Uroş Matic meydandan çıxır. Bu isə bir qədər əvvəlki epizodun təkrarıdır. Diniyev bilib. Koçuk yenidən Diniyevlə oynayır. Coşkun Diniyev zərbə indirməyə çalışdı. Qarşısı kəsilir. Filip Bozovic irəli götürməyə Mahir Əmrəli istiqamətində Bəhlul Mustafazadə. Mahir Əmrəli topu qapı göndərir və qol! Mahir Əmrəli hesabı 2-0 edir. Görüşün 68-ci dəqiqəsində fərq artır. Qarabağ Sabah maçında Filip Bozovic dəqiq götürmə etdi. Coşkun Diniyev öndə topu itirdi və nəticədə
Kəskin əks hücum qola yekunlaşır. Ötən mövsümün bombardiri. Stamenkovic irəliyə çıxdı ancaq. Topa çatmadı və bax burada Ozovic dərhal irəliyə baxır, ötürmə edir. Vujadinovic də çox ləng davrandı. Bəhlul Mustafazadənin də edəcəyi heç nə yox idi. Qarabağ komandası fərqi bax beləcə artırır. Qarabağ komandasında yerlərindən daha bir deyək. Zubir solcun atan hücumu davam edir. Qarabağ komandasının Ahli Əmrəli qüvvətli zərbə. Saşa Stamenkovic bu zərbəni dəf etdi. Əla ötürmə sol tərəfə Donald geriyə aldadır rəqibini və Qarabağın sonuncu hücumunu izləyəcək. Artıq artılan 3 dəqiqədə başa çatdı Zubir. Ovusu və Rəhim Əsanov qarşılaşmanı başa çatdırır. Əziz tamaşaçılar, Azərbaycan Premier Liqasının ilk turunun Qarabağ sabah görüşü meydan sahiblərinin 2-0 hesablı qələbəsi ilə yekunlaşdı. Mahir Əmrəli hər iki qolun müəllifi oldu. Biz də artıq Azərsun Arenadan reportajımızı yekunlaşdırırıq. CBC Sportun efiri başa çatır. Yayımın rejissoru Tamerlan Ələkbəroğlu idi. Qarşılaşmanı sizin üçün Ramiz Mirzəzadə şərh etdi. Növbəti reportajlarda eşitmək ümidi ilə hələlik.